Salam dəyərli əziz izləyicilərimiz. Bu günlər Binə qəsəbəsində Məxməri çay evinin yaxınlığında sizin üçün şirin bir dənə gözəl 3 otaqlı evin çəkilişinə gəlmişik dəyərli dostlar. Dəyərli dostlar, evimiz kürsülüdür, dörd tərəfi də cüt daşla tikilmiş evdir. Təzə təmirdən çıxdı dəyərli dostlar. Həyətimizdə də ki, əziz dostlarımız, iki maşınlıq həyətdir. Evimizin sağı solu zaborda deyil. Padlamızın qapısına kimi qoyulubdur. Evimiz çox keyfiyyətlə tikilmiş evdir. Bu hissəsində də metr yarım yeri var. Dəyərli dostlar, daxil oluruq evin içərisinə. Evimiz koridor proyektidir. Girişdə sol tərəfdə bizim mətbəximizdir. Burada bizim bir yataq otağımızdır. Bu da bizim ikinci yataq otağımızdır. Bu hissədə bizim sanitar və sanuzelimizdir. Təbii ki, ev gəz tərəfinin aksesuarları da qoyulacaq, dəyərli dostlar. Burada da bizim qonaq otağımızdır. Dəyərli izləyicilərimiz, qonaq otağımızda bir şey. Şirin, gözəl, üç otaqlı evdir. Qiymət 56 minə deyilir dostlar. İnşallah gəldiyinizdə real alıcı ilə danışıb razılaşma olur. Allah Allah satanda xeyir versin. Sağ olun, var olun.